أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Doğrusu, göylerin ve yerin halk edilmesinde, gece ile gündüzün birbirini əvəz etmesinde ağıllı adamlar için dəlillər vardır. Doğrudan da Rəbbiniz göyləri və yeri 6 gündə yaradan, sonra da ərşə ucalan Allahdır. O, gündüzü sürətlə təqib edən gecə ilə örtüb bürüyür. Günəşi, ayı və ulduzları öz əmrinə tabe edən də odur. Əslində, yaratmaq da, əmr etmək də ona məxsusdur. Aləmlərin Rəbbi Allah nə qədər xeyirxahdır. Şübhəsiz ki, Rəbbiniz göyləri və yeri 6 gündə yaradan, sonra da ərşə ucalan Allahdır. İşləri yoluna qoyan odur. Yalnız onun icazəsindən sonra kimsə şəfaətçi ola bilər. Budur Rəbbiniz Allah, ona ibadət edin. Məyər düşünüb ibrət almırsınız? Doğrudan da gecə ilə gündüzün bir-birini əvəz etməsində, Allahın göylərdə və yerdə yaratdıqlarında Allahdan qorxan adamlar üçün dəlillər vardır. Hansınızın daha yaxşı əməl sahibi olduğunu sınamaq üçün, Ərşi su üzərindəykən göyləri və yeri 6 gündə yaradan odur. Əgər sən, siz öləndən sonra diriləcəksiniz desən, kafir olanlar, bu açıq aydın bir sehirdir deyərlər. Yeri döşəyən, orada möhkəm dağlar, çaylar yaradan, Və bütün meyvələrdən cüt-cüt yetişdirən də odur. O, gündüzü gecə ilə örtüb bürüyür. Həqiqətən də bunda dərin düşünən adamlar üçün dəlillər vardır. Müəyyən edilmiş yolla daim hərəkət edən günəşi və ayı sizə tabe etdi. Gecəni və gündüzü sizə ram etdi. O gün yer başqa bir yerlə, göylər də başqa göylərlə əvəz olunacaq və insanlar tək olan, hər şeyə qalib gələn Allahın hüzurunda duracaqlar. Bu belədir, çünki Allah gecəni gündüzə, gündüzü də geciyə qatır. Allah eşidəndir, görəndir. O göyləri, Yeri və onların arasındakıları 6 gündə yaratdı, sonra da ərşə ucaldı. O, mərhəmətli olan Allahdır. Bunu biləndən soruş. Yada salmaq və şükr etmək istəyənlər üçün gecə ilə gündüzü bir-birinin ardınca gətirən odur. O, göyləri və yeri bir həqiqət kimi yaratmışdır. O, gecəni gündüzə bürüyür, gündüzü də gecəyə bürüyür. O, günəşi və ayı ram etdi. Onların hər biri müəyyən olunmuş vaxta dək hərəkət edir. O, qüdrətlidir, bağışlayandır. De ki, doğrudanmı siz yeri 2 gündə yaradana küfr edir və bütləri ona tay tutursunuz? Axı o, aləmlərin Rəbbidir. O, yerin üstündə möhkəm duran dağlar yerləşdirdi. Onu bərəkətli etdi və ruzi istəyənlər üçün orada yer əhlinin ruzisini tam 4 gündə yerbəyer etdi. Gecə və gündüz, günəş və ay onun dəlillərindəndir. Əgər siz ona ibadət edirsinizsə, Onda günəşə
və aya səcdə etməyin. Onları yaradan Allaha səcdə edin. Gecə və gündüzün bir-birini əvəz etməsində, Allahın göydən yağmur endirib onun vasitəsilə yeri ölümündən sonra diriltməsində və küləkləri istədiyi səmtə yönətməsində düşüncəli insanlar üçün də dəlillər vardır. Biz göyləri, yeri və onların arasında olanları 6 gündə yaratdıq və bizə heç bir yorğunluq üz vermədi. Qəti inananlar üçün yer üzündə dəlillər vardır. Yeri də biz döşədik. Nə gözəl döşəyənlərik biz. Göyləri və yeri 6 gündə yaradan, sonra da ərşə ucalan odur. O yerə girəni də, oradan çıxanı da, göydən enəni də, oraya qalxanı da bilir. Siz harda olsanız belə, o sizinlədir. Allah sizin nə etdiklərinizi görür. O gecəni gündüzə qatır, gündüzü də gecəyə qatır. O kökslərdə olanları bilir. Sonra yeri döşəyib, and olsun yerə və onu döşəyənə.